Almaniyanın danışıqsız təslim olduğu və dünyanın siyasi xəritəsinin dəyişikliyə məruz qalması ilə nəticələnən 2-ci Dünya müharibəsi zamanı SSRİ tərkibində olduğuna görə faşizmə qarşı mübarizəyə qoşulan Azərbaycanın özünə məxsus yeri var. Bakı 2-ci Dünya müharibəsinin əsas ağırlığını öz üzərinə götürən şəhərlərdən olub. Bakı neftçilərinin adı, onların qələbəyə töhfəsi düşmən üzərində üstünlüklə bir çəkilir. Danılmaz faktdır ki, Sovet ordusu üçün qara qızılın 70, benzinin 80, sürtkü yağlarının 90%-ni Bakı təmin edib. Sovet ordusunun təyyarə və tankları da Bakı nefti ilə işləyib. Şübhəsiz bunlar olmasaydı müharibədə qalib gəlmək mümkün deyildi. Elə Almaniya ordusunun bir çox hücumlarının uğursuz olması məhz yanacağın vaxtında gətirilməməsi ilə bağlı olub. Vurğulamaq yerinə düşər ki, Azərbaycan neftçiləri müharibə illərində 38 növ sürtkü yağı, 9 adda təyyarə benzini və 8 növ dizel yağı istehsalını təşkil ediblər. Hətta tarixi mənbələrə görə 1941-ci ildə Azərbaycanın qara qızıl hasilatı tarixində rekord miqdarda 23,5 milyon ton neft istehsal olunub. Bu isə SSRİ-də istehsal olunan neftin 71,4%-i deməkdir. Ümumi olaraq müharibə illərində Azərbaycan neftçiləri keçmiş SSRİ-yə 75 milyon ton neft, 22 milyon ton benzin, sürtkü yağı və başqa neft məhsulları veriblər. Bakı nefti olmasaydı bəlkə də o dönəmdə demək ki, faşizm üzərində qələbənin çalması bəlkə də sual altında olardı. Bakı nefti qələbənin çalınmasında müstəsna əhəmiyyətə malik oldu. Təkcə yerüstü hərbi texnika üçün deyil, həm də böyük, belə deyək ki, hava hücumundan müdafiə ilə bağlı proseslərdə Bakının neft müstəsna əhəmiyyət kəsb edibdir. O baxımdan düşünürəm ki, böyük vətən müharibəsində qələbədə həm canlı qüvvə olaraq azərbaycanlıların bu qələbənin əldə olunmasında fədakarlığı, qəhrəmanlığı, zəhməti böyük olubdur. Azərbaycan müəssisələrində gecə-gündüz hərbi texnika, o cümlədən məşhur Katyusha raketləri, Shpakin pulemyotları istehsal edilib. Yak 3 qırıcı təyyarələri yığılırdı. Azərbaycan xalqının kütləvi qəhrəmanlıq və fədakarlığını nümayiş etdirən qanlı qadalı müharibə təkcə ön cəbhədə döyüşənlər üçün deyil, elə arxa cəbhədə qalanlar üçün də məşəqqət idi. Həmin dövrdə Azərbaycan iqtisadiyyatı aparıcı rol oynamaqla SSRİ iqtisadiyyatı hərbi relslər üzərinə keçirildi. Yüngül və yeyinti sənaye sahələri hərbiləşdirilərək qısa müddət ərzində Bakı döyüşən ordunun cəbhəxanasına çevrildi. Arxa cəbhədə də Azərbaycan kifayət qədər töhfə verib və bu prinsip etibarilə Azərbaycan xalqının faşizmə qarşı mübarizədə nə qədər böyük rola malik olduğunu, iki qat böyük rola malik olduğunu sübutə yetirən faktor kimi dəyərləndirməlidir. Eyni zamanda nəzərə almaq lazımdır ki, həmin dövrdə mütəxəssislərin də bir hissəsi deməli cəbhəyə çağırılmışdı. Azərbaycanda digər respublikalarda olduğu kimi əhali səfərbərliyə cəlb olunmuşdu. Çox az saylı insanlar və neft çıxarılması prosesində iki qat yük üzərlərinə götürmüşdülər. Bununla da yekunlaşmır. Biz mütləq Bakını tutmalıyıq. Əgər Bakı neftini ələ keçirməsək, müharibəni uduzacağıq deyən, Bakının yeraltı sərvətinin savaşın gedişatı üçün həlledici rolu olduğunu bilən Hitlerlə mübarizənin ilk 3 ilində Azərbaycan xalqı müdafiə fonduna 15 kiloqram qızıl, 950 kiloqram gümüş, 311 milyon manatlıq istiqraz bağışlayıb. Cəbhəyə 1,6 milyon ədəd müxtəlif əşya, 125 vaqon, isti paltar göndərilib.